Salam əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz yaxşılıq itmir mətni və ismi və feili birləşmələr mövzusudur. Gəlin, müəyyənləşdirək, bugün dərsin sonunda biz hansı təlim nəticələrinə əldə etməliyik. Mətindəki əsas məlumatları müəyyənləşdirmək üçün sual tərtib edəcəyik. Biz keçən dərsdə sizinlə mətin üzərində çalışarkən mətindəki informasiyaları müəyyənləşdirmək üçün suallar tərtib etməyi öyrənmişdik. Bugün biz bunun üzərində bir qədər də çalışacağıq. Sözlərin kontekstə uyğun mənasını müəyyənləşdirəcəyik ki, bu çox vacib bacarıqdır. Siz gələcəkdə imtihan verəndə də mətin üzərində çalışarkən bu tip tapşırıqlara tez-tez rast gələcəksiniz və söz birləşmələrini növlərinə görə fərqləndirəcəyik. Dərsliyinizdə sizə yaxşılıq itmir mətninə diqqət yetirirsiniz. Mətni oxuyandan sonra bizimlə birlikdə tapşırıqları yerinə yetiririk. Birinci tapşırığımız sözlərin mənasını kontekstə görə müəyyənləşdirməkdir. Sözün mənasını kontekstə görə müəyyənləşdirmək bacarığının nə qədər vacib olduğu haqqında biz sizinlə artıq danışmışıq və onun yollarını da sizinlə müəyyənləşdirmişik. Yəni, yenə həmin yollardan istifadə edərək sözlərin mənasını müəyyənləşdirək. 19-cu əsrin ortalarında Qazaxda günəmuz fəhlə işləyən İranlı Məmədəli ağır zəhməti bahasına əlinə yaxşı maya salır. Siz cümlələri kitabda da baxa bilərsiniz və eyni zamanda indi ekranlarınızdan da izləyə bilərsiniz. İşarələnmiş sözlər günə muzd və maya salır sözləridir. Yəqin ki, siz muzd sözünün hər hansı bir ödəmə olduğunu bilirsiniz və günə muzd sözü bu ödəməkdir ki, günə muzd fəhlə işləyirsə, yəni hər gündəlik olaraq bu fəhlə gündəlik, yəni aylıq maaşa deyil, gündəlik maaşa çalışan bir insandır. Və əlinə yaxşı maya salır və maya sözünün mənaları ilə də siz artıq yəqin ki, tanışsınız. Çörəyin həm dadlı, həm də ki, yaxşı köpməsinə kömək edən bir maddədir. Eyni zamanda maya hər hansı bir işə başlamaq üçün əldə olan pula və bir maddiyyata deyilir. Bax, burada əgər günəmuz fəhlə, ağır zəhməti başına əlinə yaxşı maya salır cümləsində. Əlbəttə ki, burada maya salmaq, hər hansı bir işə başlamaq üçün müəyyən bir miqdar pulun əldə toplanması mənasını ifadə edəcək. İkinci cümləyə diqqət yetirək. İbrahim oğlu Müseybi yanına çağırıb deyir, bala qaç evə anına dey, kalça gönünün arasında nə qədər qızıl varsa versin, götür, gəl. Siz burada işarələnmiş söz bu kalça sözüdür. Bu söz sizə yəqin ki, tanış deyil. Gön sözünün mənasını amma siz bilə bilərsiniz. Gön sözü heyvanın dərisinə deyilir. Deməli, biz gön sözündən çıxış edərək deyə bilərik ki, kalça hər hansı bir heyvan adıdır və lüğətdən istifadə edərək də onun mənasını siz müəyyənləşdirə bilərsiniz. Kalça camışın balasına deyirlər. Yəni, camış dərisinin arasında pulu saxlayırlar. Üçüncü hissəyə diqqət yetirək. Burada məzənnə sözü işarə olunub. Onun mənasını anlamaq üçün biz ondan əvvəlki bir neçə cümləyə diqqət yetirməliyik. Həmin cümlələrdə bizə məlumat verilir ki, bina satışdadır, hərracdadır və onu almaq üçün hərə bir qiymət təklif edir. Kimi 100 qızıl, kimi 200 qızıl və mülk sahibi razılaşmır, nə isə məzənnə belə-belə qalxır. Bu kontekstdən çıxış edərək, yəni belə bir nəticəyə gəlmək olar ki, məzənnə qiymət mənasını verir. Əgər biri 100 qızıl, biri 200 qızıl verirsə, deməli, binanın qiyməti getdikcə artır. Sizə mətindən bir abzas təqdim edilir. Həmin abzasdakı mətinləri müəyyənləşdirmək üçün suallar verilir. Bu sualları biz tərtib etmişik. Sualların içərisində mətnə aid olmayan sualı tapmaq sizə tapşırılır. Bunun üçün isə biz deməli, suallara diqqət yetirməliyik. Məmmədəli Qazaxa haradan gəlmişdi? Burada mətindən məlum olur ki, Məmmədəli İrandan Qazaxa gəlmişdi, İranlı idi. Bu birinci informasiya, ikinci informasiya isə orada verilir ki, öz vətəninə İrana qayıtmaq istəyirdi. Deməli, bu informasiya mətində var.
Məhəmməd Əli nə üçün özünə imarət tikdirdi? Bax, bu informasiya mətində yoxdur. Çünki mətində qeyd olunur ki, Məhəmməd Əli günəmuz işləyib yığdığı pulla əlində müəyyən miqdar pul toplayır və özünə 17 otaqlı bir imarət tikdirir. Amma bunu nə üçün tikdirdiyi haqqında heç bir məlumat yoxdur. Məhəmməd Əli nə üçün imarətini satmaq qərarına gəldi? Bu barədə də mətində məlumat var. Belə ki, mətində göstərilir ki, o öz vətəninə qayıtmaq istəyir və düşünür ki, tikdirdiyi imarəti satsın. Demə, imarəti kim almaq istəyirdi sualına da burada cavab var. Deməli, Qıraq Kəsəməndən İsrafil ağa və Kosalardan Məşədi İbrahim. Deməli, dördüncü sualında cavabı var. Burada mətnə aid olmayan sual ikinci sualdır. Məhəmməd Əli nə üçün özünə imarət tikdirdi sualıdır. Belə ki, həmin suala cavab verən informasiya mətndə yoxdur. Mətnin digər hissələrinə aid olan sualları siz özünüz tərtib edəcəksiniz və yoldaşlarınızı yoxlamaq üçün bir neçə elə sual tərtib edin ki, həmin informasiya mətndə olmasın və bu sizin sual tərtib etmək bacarınızı bir qədər də inkişaf etdirəcək. Biz sizinlə dərs başlananı söz birləşmələri haqqında məlumat əldə etmişik. Söz birləşmələrinin necə yaranması, onların quruluş şən növü, mürəkkəb adlar haqqında danışmışıq. Səthi olaraq birləşmələrin növləri haqqında da sizə məlumat vermişdik və bildirmişdik ki, əsas tərəfin hansı nitqisəsinə ifadə olunmasından asılı olaraq söz birləşmələri ismi və feili birləşmələr olmaqla iki hissəyə bölünür. Gəlin biz nümunələrə diqqət yetirək və ismi birləşmələrə, feili birləşmələrə aid nümunələrlə tanış olaq. Özünüz də sonradan bir neçə nümunə dəftərinizdə qeyd edərsiniz. Ekranlara diqqət yetirirsiniz. İsmi birləşmələrə aid olan nümunələr. Ağıllı uşaq, suyun üzü və həyat eşqi. Gördüyünüz kimi, əsas tərəf isimlə uşaq, üzü isimlə uşaq və eşqi sözü isimlə ifadə olunmuşdur. İkinci sətrə diqqət yetirək, feili birləşmələr. Biz demişdik ki, feili birləşmələrin əsas tərəfi təsriflənməyən feillərlə ifadə olunur. Yəni, məsdər, feili sifət, feili bağlama ilə ifadə olunur. Və nümunələrdə də biz bunun şahidi oluruq. Dərs oxumaq, oxumaq sözü məsdər, evə gedəndə, gedəndə sözü feili bağlama, uzaqdan görünən, görünən sözü isə feili sifətdir. İsmi və feili birləşmələr quruluşca sadə və mürəkkəb ola bilər. İndi üzərində çalışdığımız nümunələr iki sözdən ibarət olduğu üçün quruluşça sadədir. Digər nümunələrə diqqət yetirək. Yenə də ekranlarınıza yaxın əyləşin. İsmi birləşmələr, uşaqların uzaqdan eşidilən səsi. Gördüyünüz kimi burada birləşmə uşaqların səsidir. Uzaqdan eşidilən isə tərəflər arasına daxil olub. Belə birləşmə quruluşca mürəkkəb birləşmə hesab edilir. Meşənin hamını valeh edən səsi. Burada da meşənin səsi. Əsas bir ismi birləşmədir və hamını valeh edən özü də tərəflər arasına daxil olub və birlikdə babullar, uşaqların uzaqdan eşidilən səsi və eyni zamanda meşənin hamını valeh edən səsi bu quruluşca mürəkkəb isim birləşmə hesab edilib. Feili birləşmələrə diqqət yetirək. İstədiklərini bir-bir reallaşdırmaq. Gördüyünüz kimi reallaşdırmaq feili məsdər formasıdır. Burada isə istədiklərini və bir-bir iki sözü özünə tabe edib. İstədiklərini bir-bir reallaşdırmaq bu feili birləşmədir. Səhərlər işə gedəndə, burada da gedəndə əsas tərəf feili bağlama ilə ifadə olunub, səhərlər və işə sözünü bir özünə tabe edib. Bugün bizimlə görüşən əsas tərəf feili sifətlə ifadə olunub və özündən əvvəl bugün və bizimlə sözlərini özünə tabe edib. Məlumat üçün bildirmək istəyirik ki, feili birləşmələr cümlə daxilində tərkib adlanır. Məsdər tərkibi, feili sifət tərkibi və feili bağlama tərkibi. Gəlin növbəti tapşırığa diqqət yetirək. Tapşırıq sizin dərsliyinizdən götürülmüşdür. Tapşırığı siz dərsliyinizə baxaraq da yerinə yetirə bilərsiniz, ekranlarınızda izləyərək də yerinə yetirə bilərsiniz. Bu tapşırığın yenə də 1-2 nümunəsi sizə təqdim ediləcək. Digər nümunələrini isə siz özünüz işləyib, çalışıb
müəllimlərinizlə müzakirə edəcəksiniz. Aşağıdakı mətindən ismi və feili birləşmələri seçmək, mürəkkəb adların yazılışına diqqət etmək və onların düzgün yazılıb-yazılmadığını əsaslandırmaq sizə tapşırılıb. Gəlin ilk cümləyə diqqət yetirək və tapşırılın şərtini reallaşdıraq. İsrafil Ağa Kərbəlayev 20-ci əsrin əvvəllərinə kimi Qazax qəzasının tanınmış xeyriyyəçi bəylərindən olub. Burada İsrafil Ağa Kərbəlayev mürəkkəb addır və düzgün yazılıb. Biz sizə demişdik ki, ad familiya böyük hərflə yazılır, ona köməkçi olan ağa bəy sözləri isə kiçik hərflə qeyd edilir. 20-ci əsrin əvvəllərinə kimi Qazax qəzasının tanınmış xeyriyyəçi bəylərindən olub. Qazax qəzası, bu da mürəkkəb addır. Eyni zamanda bu ismi birləşmədir. Gördüyünüz kimi əsas tərəfi Qazax qəzası, deməli, isimlə ifadə olunub. Eyni zamanda qəzasının sözü bəylərindən sözü ilə də əlaqəyə girib və daha bir ismi birləşmə əmələ gətirib. Gördüyünüz kimi, Qazax qəzasının bəyləri birləşməsinin tərəfləri arasına tanınmış xeyriyyəçi sözləri daxil olub və mürəkkəb söz birləşməsi əmələ gəlib. 20-ci əsrin əvvəllərinə kimi, 20-ci əsrin əvvəlləri bu, bildiyiniz kimi, söz birləşməsidir. 20-ci əsr bir söz birləşməsidir, əsrin əvvəlləri ikinci söz birləşməsidir və hər ikisinin əsas tərəfi əsr və əvvəlləri sözü adlarla ifadə olunduğuna görə biz buna ismi birləşmə deyirik. Digər cümlələrdəki ismi və feili birləşmələri özünüz müəyyənləşdirirsiniz, mürəkkəb adları həmçinin diqqət yetirirsiniz, onların düzgün yazılıb-yazılmadığını müəyyənləşdirirsiniz və müəlliminizə tapşırığı təqdim edirsiniz. Əziz uşaqlar, bugünlük bu qədər. Sizə ev tapşırığı kimi təhsil imkanları bugün mövzusunda esse yazmaq tapşırılır. Esseni yazandan sonra müəllimlərinizlə müzakirə edin. Sağ olun, sağlıqla qalın. Salam əziz 8-cilər, bugün siz Y bərabərdir X kvadratı və Y bərabərdir kök 6 X funksiyaları ilə tanış olacaqsınız. Bildiyiniz kimi, funksiyanın verilmə üsullarından biri də cədvəl üsuludur. Odur ki, cədvəlimizi tamamlayıb funksiyanın qrafikini qurmağa çalışaq. Mənfi 3-ün kvadratı 9 elədiyinə görə cədvələ 9 yazaq. Mənfi 2-nin kvadratı 4. 4 2-nin kvadratıdır. Burada da x-in qiymətini yerinə yazaq cədvəldə. 3-ün kvadratı 9 və 16 bildiyimiz kimi 4-ün kvadratıdır. Cədvəlimizi tamamladıqdan sonra x-ə daha bir neçə qiymət verib, məsələn 1,5 və 2,5 qiymətlərini verib, y-in qiymətini də hesablayaq. Buna görə lazımdır ki, qrafiki qurmaq üçün nə qədər çox nöqtə qeyd olunsa, qrafik o qədər dəqiqliklə qurula bilər. Gördüyünüz bu qrafikləri sizə daha dəqiq təqdim etmək üçün elektron variantda hazırlamışam və bu nöqtələri rəvan əli ilə birləşdirsək, biz Y bərabərdir X kvadratının bu cürə qrafikini almış oluruq. Gəlin indi Y bərabər X kvadratı funksiyasının xassələrinə nəzər salaq. Y bərabər X kvadratının təyin oblastı bütün həqiqi ədədlər çoxluğudur. Funksiyanın qiymətlər çoxluğu mənfi olmayan ədədlər çoxluğudur. Y bərabər X kvadratı funksiyasının qrafiki parabola adlanır. X bərabər 0 olduğundan Y bərabər 0 olur və funksiyanın qrafiki hesablama başlanğıcından keçir. Mənfi X kvadrat bərabər X kvadratı bərabərliyinə diqqətlə fikir verin. Bu bərabərliyə görə X-in əks qiymətlərində Y eyni qiymətləri aldığına görə Y bərabər X kvadratı funksiyasının qrafiki ordinat oxuna nəzərən simmetrik olur. Simmetri oxu ilə parabolanın kəsişmə nöqtəsi parabolanın təpə nöqtəsidir. Gəlin dərsliyinizdən belə bir tapşırığa nəzər salaq. Görək bu nöqtələrdən hansıları Y bərabərdir X kvadratı parabolası üzərində yerləşir. Y bərabərdir X kvadratı yazı. Nöqtələrin ordinatını absislərin kvadratına bərabər eləyək və doğrudan da əmin oluruq ki, M nöqtəsi bu qrafik üzərində yerləşir, çünki mənfi 2-nin kvadratı 4 eləyir.
Və E nöqtəsinin də qrafikin üzərində yerləşib-yerləşmədiyinə fikir verək. 1,44 bərabərdir. 1,2-nin kvadratı olduğuna görə E nöqtəsi də qrafikin üzərində yerləşir. Növbəti nöqtəmiz K nöqtəsi -9 3-ün kvadratı olmadığına görə deməli K nöqtəsi bu qrafik üzərində yerləşmir. Gəlin yenə dərsliyinizə növbəti tapşırığa baxaq. Bu tapşırıqda siz Y bərabər X kvadratı və Y bərabər 4 funksiyalarının qrafiklərinə eyni koordinat müstəvisində nəzər salmalı olacaqsınız. Ona görə bu funksiyaların qrafiklərini quraq. Koordinat oxlarının kəsişməsindən əmələ gələn koordinat müstəvisini bura white parçamızı qəbul edək və Y bərabər X kvadratını qurmaq üçün bir neçə nöqtənin koordinatını qeyd edək. 1-in kvadratı 1 və onu əks tərəfə köçürtsək, -1-də də 1 alınır. 2-nin kvadratı 4. Əks tərəfə köçürtsək, dedik ki, arqumentin əks qiymətlərində funksiya eyni qiymətləri alır. Və 3-ün də kvadratını qeyd etsək, 4, 5, 6, 7, 8, 9 və onu da əks tərəfə köçürtsək, 3 vahid ordinat oxundan sola, 0-ın kvadratı 0 elədiyinə görə artıq bizim bir neçə nöqtəmiz hazırdır. Funksiyanın qrafikini bu qayda ilə qura bilərik. Və Y bərabər 4 düz xətti bilirsiniz ki, siz 7-ci sinifdə Y bərabər KX plus B funksiyasının qrafik ilə tanış olmuşsunuz. Həmçinin onun xüsusi halları üçün K bərabər 0 olanda Y bərabər B olduğunu artıq öyrənmişsiniz. Y bərabər B funksiyası sabit funksiyanın düsturudur və bizim tapşırığımızda Y bərabər 4 funksiyası da sabit funksiyanı göstərir. 4 ədədini ordinat oxunu 4-dən kəsən və absis oxuna paralel olan Y bərabər 4 düz xəttini çəksək, biz artıq hər iki funksiyanın qrafikinin kəsişmə nöqtələrini qeyd etsək, biz görərik ki, -2, 4 və 2, 4 nöqtələri funksiyaların qrafiklərinin kəsişmə nöqtəsidir. Bunu biz hər iki funksiyanı bərabərləşdirməklə də edə bilərik. Birinci halda Y-X kvadratına, ikinci halda isə Y-4-ə bərabərdir və bildiyiniz kimi keçən dərsimizdən artıq biz bunları öyrənmişik sizinlə. X bərabər kök altında 4 tənliyinin 2 kökü var. Bunlardan biri -2 və digəri isə 2 ədədidir. Beləliklə, həm də buradan belə bir nəticə çıxarmaq olar ki, x kvadratı bərabər a tənliyinin, yəni x kvadratı bərabər 4 tənliyinin üzərində biz artıq bunu göstərdik. X kvadratı bərabər a tənliyinin 2 kökü var, mənfi, bunlardan biri qeyd etmişik burada, kök altında a və mənfi kök altında a-dır. X kvadratı mənfi ola bilməz, ona görə də x kvadratı a kiçik 0 olduqda tənliyin həqiqi kökü yoxdur, a bərabər 0 olduqda isə tənliyin 0-a bərabər yeganə kökü var. Bunun üçün parabolanın yuxarıda qalan hissəsindən absis oxuna perpendikulara yendirək hər iki tərəfdən. Və siz artıq görürsünüz ki, -2-yə qədər yəni kəsişmə nöqtəsinin absisinə qədər və burada da 2-dən sonra olan nöqtələrdə parabolanın üzərindəki nöqtələr düz xəttdən yuxarıda yerləşir. Onda biz A bəndi üçün mənfi sonsuzluqdan mənfi 2-yə qədər, artıq siz bunun şahidi oldunuz, 2-dən sonsuzluğa qədər və bu aralıqların birləşməsində
parabolan üzerindeki nöqtələr Y bərabər 400 xəttindən yuxarıda yerləşir. Eyni qayda ilə nöqtələrdən də apsis oxuna perpendikulyar yendirsək, görərik ki, -2, -2 aralığında parabola üzərindəki nöqtələr Y bərabər 400 xəttindən aşağıda yerləşir. Dərsliyinizdə növbəti tapşırığa baxaq. 2-4 nöqtəsi ilə ordinat oxuna nəzərən, apsis oxuna nəzərən, koordinat başlanğıcına nəzərən. Simmetrik olan nöqtənin koordinatlarını yazaq. Və görək bu nöqtələrdən hansıları Y bərabərdir, X kvadratı funksiyası üzərində yerləşir. Bunun üçün biz koordinat oxlarının kəsişməsindən əmələ gələn koordinat müstəvisini quraq və 2-4 nöqtəsini müstəvi üzərində qeyd edək. Vahid parçamızı seçək, 2-yə uyğun gələn apsisin 2 qiymətində Y-in 4 qiymətini aldığı üçün A nöqtəni burada qeyd edək və siz bilirsiniz ki, ordinat oxuna nəzərən simmetrik nöqtəni qurmaqdan ötürü nöqtələrin ordinatları eyni, apsisləri isə əks ədədlər olur. Buna görə də deyək ki, bu bir A1 nöqtəsi olsun. A1 nöqtəsinin koordinatları -2 və 4 ədədləri olacaq. B bəndində apsis oxuna nəzərən simmetrik nöqtəni quraq. Bilirsiniz ki, deməli, apsis oxuna nəzərən simmetrik nöqtəni qurmaqdan ötürü nöqtənin apsisi eyni qalır və ordinatları əks ədədlər olur. Və nəhayət, koordinat başlanğıcına nəzərən nöqtəni qurmaq üçün nöqtənin həm apsisini, həm də ordinatının əksini yazmaq lazımdır. Və uşaqlar, həmin bu koordinat sistemində biz Y bərabər X kvadratı funksiyasında qrafikini qursaq, artıq siz asanlıqla bunu qurmağa vərdiş eləmişsiniz. 1-in kvadratı 1, 2-nin kvadratı 4, 3-ün kvadratı 9. Qeyd eləsək və əks tərəfdə də arqumentin əks qiymətlərində funksiya eyni qiymətlər aldığına görə həmin nöqtələri ordinat oxunun sol tərəfində də qeyd eləyib birləşdirsək, biz Y bərabərdir X kvadratında funksiyasını almış oluruq və gördüyünüz kimi bu nöqtələrdən 2 dənəsi Y bərabər X kvadratı parabolası üzərində yerləşir. Bunlardan birinin apsisi -2 ordinatı 4, o birisi isə apsisi 2 ordinatı 4 olan nöqtədir. Nümunəyə görə eyni koordinat müstəvisində Y bərabər X kvadratı, Y bərabər 2X kvadratı, Y bərabər 0,5X kvadratı funksiyalarının qrafiklərini qurmaq və onların koordinat müstəvisində vəziyyəti haqqında müzakirələr aparmaq lazımdır. Y bərabər x kvadratı funksiyasının qrafiki gördüyünüz bənövşəyi rəngdə olan qrafikdir. Gördüyünüz kimi, Y bərabər 2x kvadratı funksiyasının qrafiki 2 dəfə ordinat oxuna sıxılmış, Y bərabər 0,5x kvadratı funksiyasının qrafiki isə ordinat oxundan 2 dəfə dartılmış və apsis oxuna 2 dəfə sıxılmış vəziyyətdə yerləşmişdir. Uşaqlar, indi siz Y bərabərdir kök 6x funksiyası və onun qrafiki ilə tanış olacaqsınız. Bunun üçün cədvəlimizi dolduraq, koordinat müstəvisində uyğun nöqtələri qeyd edib, qrafikimizi qurmağa cəhd edək. Kök altında 1-in qiyməti 1, 2,25 1,5-in kvadratıdır, 4, 2-nin kvadratıdır, 6,25 2,5-in kvadratıdır, 9-un kvadrat kökü 3-dür, yəni bunu necə istəsəz deyə bilərsiniz. Və kök altında 12,25-in də kvadrat kökü 3,5-ə bərabərdir. Uşaqlar, gördüyünüz kimi Y bərabər kök 6x funksiyasının həm təyin oblastı, həm də qiymətlər çoxluğu ancaq müsbət ədədlərdir. Ona görə biz koordinat müstəvisini qurduqda bunu nəzərə alıb,
koordinat oxlarının mənfi hissələrini göstərməsək də olar. 0-ın kvadrat kökü 0, 1-in kvadrat kökü 1, 2,25-in kvadrat kökü 1,5, 4-ün kvadrat kökü 2, 6,25-in 2,5, Bayaq da qeyd elədik, nöqtələrin sayı nə qədər çox olsa qrafik o qədər dəqiqliklə qurular və 9-un kvadrat kökü 3-ə bərabərdir. Qalan bütün nöqtələr də uyğun olaraq qrafikin üzərində yerləşəcək. Və biz beləliklə y bərabərdir kök altında x funksiyasının qrafikini dəqiqliklə olmasa da təbii ki qura bildik. Gəlin indi y bərabər kök altında x funksiyasının bəzi xassələrini sadalayaq. Uşaqlar, biz bir neçə nöqtənin koordinatlarını koordinat müstəvisində qeyd eləməklə y bərabər kök altında x funksiyasının qrafikini qurduq və gəlin indi funksiyanın xassələrini nəzərdən keçirdik. Gördüyünüz kimi y bərabər kök altında x funksiyasının təyin oblastı mənfi olmayan ədədlər çoxluğudur. Funksiyasının təyin oblastı mənfi olmayan ədədlər çoxluğudur. Kök altı x funksiyasının qiymətləri çoxluğu da mənfi olmayan ədədlər çoxluğudur. 0-ın kvadrat kökü 0-a bərabərdir. Qalan ədədlərin kvadrat kökləri isə müsbət ədədlərdir. Funksiyanın qrafiki parabola budağı adlanır. X bərabər 0 olduqda, y bərabər 0 olduğundan qrafik hesablama başlanğıcından keçir. X müsbət olduqda, y-də müsbət qiymətlər aldığına görə funksiyanın qrafiki birinci rübdə yerləşir və təbii ki, qeyd elədik ki, həm də hesablama başlanğıcından keçir. Uşaqlar, y bərabər kök altı x funksiyasının xassələrinə görə siz bildiniz ki, arqument artdıqca funksiyanın qiyməti də artır və həmçinin siz bilirsiniz, kök altındakı ədəd böyük olduqca onun kvadrat kökü də böyük olur. Ona görə kökdə 10 ədədinin, kökdə 14 ədədindən kiçik olduğunu nəzərə alsaq, kökdə 10 çıxaq, kökdə 14 ifadəsinin qiymətinin mənfi olmasını yaza bilərik. Eyni xassəni kökdə 7 çıx, kökdə 8 fərqi üzərində də göstərmək olar. Kök altında 7, kök altında 8-dən kiçik olduğuna görə kök altında 7, çıx kök altında 8 işarəsi, ifadəsinin də işarəsi mənfi olacaq. C bəndindəki fərqin işarəsini müəyyən eləməkdən ötürü, deməli, 1,4-ü də kvadrata yüksəlib kök altında yazsa, 1,4-ün kvadratı 1,96 elədiyinə görə, kök altında 1,96 çıx, kök altında 2 yazsa, deməli, bu fərqin də mənfi olmağını görərik. D bəndindəki tapşırıqda isə, D bəndindəki tapşırığı da yazsa, 1,8 eyni qayda ilə çıx kökdə 3 yazıb, 1,8-in kvadratı 3,24 elədiyinə görə 3,24-ü kökün altına yazıb, kökdə 3-ü çıxsaq, siz asanlıqla görərsiniz ki, bu fərqin işarəsi müsbət olacaq və böyük 0 yazsaq düzgün olar. Beləliklə, əziz 8-cilər, siz bugünləri y bərabər x kvadratı, y bərabər kök altı x funksiyaları, onların qrafikləri və xassələri ilə tanış oldunuz. Mən istəyirəm ki, siz dərsdən sonra da bu funksiyaların qrafikini qurmaqla məşğul olasınız. Odur ki, evdə bu tapşırıqları dərsliyinizdən səhifə 19-dakı 6-cı tapşırığı və səhifə 20-dakı 10-cu tapşırığı yerinə yetirməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Salam, xoş gördük, əziz 8-cilər. Bugün biz sizinlə cisimlərin istidən genişlənməsi mövzusunu öyrənəcəyik. Hər birinizin rast gəldiyiniz bu hadisəni gəlin birlikdə araşdıraq. Dəmir yol reysləri hazırlanan zaman hər birisinin arasında müəyyən qədər məsafələr var. Daha bir misal, dəmir körpülər salınan zaman isə
Onlar dairəvi dircəklər üzərində yerləşdirir. Adi döşəmənizi otağa vuran zaman usta divarla vurulmuş döşəmə arasında müəyyən qədər məsafə saxlayır. Daha bir misal, plastik pəncərəni yayda çox çətinliklə örtürsünüz. Bu misalları sonsuz sayda uzatmaq olar və bütün bunların səbəbi nədir? Bu səbəbləri araşdırmaq üçün gəlin belə bir araşdırmanı sizinlə izləyək. Bizə metal çubuq verilib. Bu metal çubuğun ucuna əqrəb və bölgü birləşdirilib. Adi halda ştativə bağladıqda onun tarazlıqda qaldığını müşahidə edəcəyik. Lakin bir tərəfindən spirt lampası ilə qızdırdıqda görürsünüz ki, tarazlıq pozulur. Bax, bunun səbəbi nədir? Bayaqki söylədiklərimiz və müşahidə etdiyimiz bu araşdırma bizi belə bir nəticəyə gəlməyə vadar edir ki, deməli, cisimlər istidən genişlənə bilirlər. Bəli, yay aylarında biz plastik pəncərəni və qapını ona görə çətinliklə örtürük ki, yay aylarında onlar müəyyən qədər genişlənmiş olurlar. Bəs bunların səbəbi nədir? Səbəb, maddələr molekullardan təşkil olunmuşdur. Molekulların temperaturu artdıqda onların hərəkəti, hərəkət surəti və deməli kinetik enerjisi də artır. Çox böyük kinetik enerjiyə malik olan zərrəciklər elə bir sürətlə hərəkət edir ki, onlar arasında müəyyən qədər məsafə yaranır ki, bu da cisimlərin istidən genişlənməsinə səbəb olur. Bayaqdan söylədiyimiz misallar hamısı bərk cisimlər üzərində idi, amma siz düşünməyin ki, genişlənmə yalnız bərk cisimlərdə olur. Xeyr, həm bərk cisimlərdə, həm mayələrdə, həm qazlarda bu hadisələr müşahidə olunur. Baxın, öyrəndiyimizi tətbiq etmək üçün belə bir araşdırmanı izləyək və bu araşdırmanı həm siz özünüz sərbəst şəkildə də apara bilərsiniz və yaxud gündəlik həyatda rast gəldiyiniz müəyyən hadisələrlə tutuşdura da bilərsiniz. Bəli, çayniki qızmaq üçün ocağa qoyursunuz. Əgər siz çayniki normadan artıq doldurubsuzsa, yəni tamamilə onun, deyək ki, heç bir boş yerini qoymadan doldurmuş vəziyyətdədirsə, ocağa qoyulduqdan bir qədər sonra artıq onun içərisindəki suyun tökülməyini müşahidə edəcəksiniz, daşıb töküldüyünü müşahidə edəcəksiniz. Qaynayanda isə o daha böyük sürətlə daşacaq və hətta ocağı da söndürəcəkdir ki, buna görə də çayniki ocağa qoyan zaman bu məsələyə diqqətlə yanaşmaq lazımdır. Gördüyünüz bu araşdırmada da biz həmin təcrübəni təsdiq edirik. İçərisinə rəngli maye tökülmüş kolbadır, kolbanın içərisində kip geyindirilmiş nazik çubuq və üzərinə iki rezin halqa keçirilib. Hələ ki, lampa, spirt lampası yanmır, kolba bu vəziyyətdədir. Spirt lampasını yandırdıqda isə içəridəki maye genişlənərək suyu yuxarıya qaldıracaq və bu da eyni zamanda həmin halqaların yuxarıya qalxdığını bizə göstərəcək. Bəli, mayelər istidən genişlənir. Prosesin əksi də doğrudur. Həm mayelər, həm bərk cisimlər soyuqdan sıxılır. Bəs qazların istidən genişlənməsinə və yaxud da soyuqdan sıxılmasına hansı nümunələri göstərə bilərik? Xatırlayırsınızsa, qış aylarında həyətdə futbol oynadıqdan sonra yəqin ki, gətirib topunuzu eyvana qoyursunuz. Səhər durduqda isə topun boşaldığının şahidi olacaqsınız. Bəlkə də müəyyən vaxtlar siz bunun səbəbini bilmədikdən artıq sizin keyfiniz pozulacaq. Lakin topu otaqda qoyduqdan bir qədər sonra onun yenə əvvəlki kimi şişmiş vəziyyətə düşdüyünün şahidi olacaqsınız. Səbəb? Səbəb qış aylarında gecələr soyuq olduğundan
eyvanda kalmış topun içerisindeki hava sıxılarak topu kiçiltmişdi. İçeriye getirdikdə isə istidən genişlənərək yenə də topun əvvəlki vəziyyət aldığının şahidi oluruq. Öyrəndiklərimizi yoxlamaq üçün belə bir sualla müraciət edirik. Gördüyünüz şəkildə neft borusudur. Sual belədir. Nə üçün neft, qaz və ya su boruları çəkilən zaman boruların müəyyən bir hissələri P şəklində olur? Artıq yəqin ki, siz bunun cavabını düşündünüz. Çünki istidən genişlənən zaman və yaxud soyuqdan daralan zaman borularda müəyyən çatlar əmələ gələr. Lakin P şəklində olduqda isə genişlənəndə irəliyə, soyanda isə daralaraq geriyə çəkilməyə əlverişli şərait var. Əziz uşaqlar, bu layihəni özünüz evdə sərbəst şəkildə etməyəcək dedin. Layihədə nə etmək lazımdır? Bir boş şüşə butulka götürürsünüz. Onun içərisinə əvvəlcə qaynar su töküb, bir neçə dəqiqə gözləyirsiniz ki, butulka tamamilə qızmış olsun. Sonra ehtiyatla həmin qaynar suyu boşaldıb, əlinizdəki rezin şarı şəkildə gördüyünüz kimi butulkaya keçirirsiniz. Keçirdən kimi dərhal onu soyuq suyun altına tutacaqsınız. Yəqin ki, suyun dəstəklərinin dayandığından başa düşürsünüz ki, burada isti su doldurulur, burada isə soyuq su doldurulur. Bu zaman nə müşahidə edəcəksinizsə, həmin müşahidə haqqında fikirlərinizi dəftərinizdə yazın. Beləliklə, biz bugün nələri öyrəndik? Biz bugün maddənin molekullarının rəqsi hərəkətini, ötən dərslərimizdə öyrəndiyimiz kimi bu rəqsi hərəkətin istilik hərəkəti, yəni xaotik bu hərəkətin istilik hərəkəti olduğunu, qaz, maye və bərk cisimlərin istidən həm genişləndiyini, həm sıxıldığını, bütün bunların səbəbinin isə onların orta kinetik enerjisinin, yəni sürətinin dəyişməsi səbəbindən əmələ gəldiyini öyrəndik. Əziz 8-cilər, sağ olun, növbəti dərslərimizdə yenidən görüşənə dək. Salam, dəyərli tarixçi ailəmimiz Kərim Şükürovun hesablamalarına görə, ta qədim zamanlardan bugünə dək xalqımız öz azadlığı, varlığı və dövlətçiliyi uğrunda 2400 ildən artıq mübarizə aparmışdır. 16-cı əsrin sonu 17-ci əsrin əvvəllərində də belə olmuş, bugün də belədir. Hamımızın evi olan dövlətimizin daşı daş üstünə, xalqımızın ağır zəhməti alın təri ilə qoyulmuş, palçığı, qeyrətli oğul və qızlarımızın qanı ilə suvarılmışdır. Təsadüf edir ki, babalarımız, bayraqları bayraq edən üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir demişlər. Bu səbəbdən vətən uğrunda can verənlər ölmür, əbədiyyətə qovuşurlar. Vətən və biz var olduqca onlar da yaşayırlar. Azərbaycan tarixinin atası Abbasqulağa Bakıxanov demişdir ki, tarix keçmişin libasında bugün öyrənir. Əgər xatırlayırsınızsa, keçən dərs biz sizə 16-cı əsrin sonunda Səfəvilər dövlətinin düşdüyü ağır siyasi böhrandan danışmış, Şah 1-ci Abbasın ölkəni düşdüyü bu vəziyyətdən çıxarmaq üçün gördüyü işlərdən bəhs etmişdik və öyrənmişdik ki, Şah Abbas əvvəlcə ölkədə mövcud vəziyyəti təhlil etmiş, problemlərin səbəblərini araşdırmış və bundan sonra müvafiq tədbirlər görərək ölkəni siyasi böhrandan çıxarmışdı. Nəticədə mərkəzi hakimiyyət möhkəmlənmiş, ordu yenidən qurulmuş və onun təchizatı yaxşılaşmış, xəzinənin gəlirləri artmış, işğal olunmuş torpaqlar azad edilmiş, dövlətin beynəlxalq nüfuzu güclənmişdi. Bəs Şah Abbasın bu uğurların səbəbləri nə olmuşdu? Keçən dərs bu məsələlərlə bağlı düşüncələrinizi hazırlamağı və onu dostlarınızla müzakirə etməyi sizə bir tapşırıq kimi vermişdik. Ümidvaram ki,
tapşırığı yerinə yetirmisiniz. Əgər belədirsə, onda gəlin baxaq görək, gəldiyiniz nəticələr bizim nəticələrimizlə nə dərəcədə üst-üstə düşür? Şah I. Abbasın uğurlarının səbəbləri nə ola bilərdi? O zamanəsinə görə yüksək təhsil almış, savadlı idi. Bunu onun əsası törəmədən ayırmaq qabiliyyəti, hətta itirdikdə belə qazanmaq bacarığı sübut edir. Uzaq görən idi, ədalətli idi, əhalinin müharibə dövründə vergi yükünü azaltmışdı, qətiyyətli idi, bunu sübut edən müqavimətə baxmayaraq ağır şərtli İstanbul müqaviləsini bağlaması və bu atdığı addımın doğru olmasıydı və səbirli olması, yəni 16 il hazırlıq tədbirləri gördükdən sonra o uğurlu nəticələr əldə edə bilmişdi. Həm ölkə daxilində, həm də beynəlxalq aləmdə baş verən hadisə və prosesləri diqqətlə izləyir, onlar haqqında dəqiq və ətraflı məlumata malik idi. İnformasiya çox böyük gücdür. Və Şah Abbas da dəqiq və ətraflı bilgilərə malik olması ilə bunları savadı ilə təhlil edərək doğru nəticələrə gəlmişdi. Ətrafında ağıllı, çalışqan və dövlətə sadiq adamlardan ibarət çevik idarəçilik aparatı yaratmışdı. Məsələn, onun vəkili Hatəm bəy Ordubadi müharibə dövründə Qızılbaş qoşunları gələnə qədər torpaqları azad edən bölgələrə vergi yükündə güzəşlər etməyi Şah Abbasdan xahiş etmişdi. Şah Abbas bu xahişi yerinə yetirmiş, nəticədə böyük bir stimul yaratmışdı. Yəni, artıq bir çox ərazilərə Qızılbaş qoşunları gələnə qədər yerli əhali üsyan edərək yad elləri ölkədən qovub çıxarmışdı. Gördüyü işlər ictimai maraqlara uyğun idi. Yəni, ölkənin azad edilməsi xalqın istəyi idi. Və bu səbəbdən də onun arxasında xalqın böyük dəstəyi və gücü var idi. Və Osmanlı ağalına qarşı üsyan çıxı qüvvələrdən Şah Abbas istifadə edərək gücünə güc qatmış və ölkəni azad etmişdi. Ola bilər ki, sizin fikirləriniz bu fikirlərlə 100% üstə düşməsin. Bundan narahat olmayın. Önəmli olan məna baxımından, mahiyyət etibarilə sizin bu nəticələrə yaxın nəticələr əldə etməyinizdir. Beləliklə, gördüyünüz kimi, ağıllı addımları, müdrik tədbirləri ilə böyük uğurlar qazanan Şah Abbas ölkəni yad ellərdən azad etmiş və mühüm nəticələr əldə etmişdi. Bəs bundan sonra nələr baş vermişdi? Şah Abbas Bərənd sülhünün şərtlərinə sadiq qaldı. İkinci Osmanın öldürülməsinə qədər ölkədə nisbi əmin-amanlıq yarandı. Lakin 1622-ci ildə İkinci Osman öldürüldükdən sonra Osmanlı sarayında daxili çəkişmələrin güclənməsi, digər tərəfdən intriqaların hədəfinə çevrilən Bağdat hakiminin Səfəvi sarayına müraciət etməsi Şah Abbası dərhal hərəkətə keçməyə vadar etdi. Yaranmış fürsətdən istifadə edən Şah Abbas orduları ilə Ərəb İraqına doğru hərəkət etdi. Onu da qeyd edeyim ki, Şah Abbas burada bağlanmış Bərənd sülhünün şərtlərini pozmadı. O dövrdə, orta əsrlərdə sülh müqavilələri adətən hökmdarların hakimiyyətdə olduğu dövr üçün bağlanırdı. Beləliklə, ikinci Osmanla bağlanmış müqavilə avtomatik olaraq onun öldürülməsindən sonra öz qüvvəsini itirirdi. Və hüquqi cəhətdən o Şah Abbasa əsas verirdi ki, həmin torpaqları özünə birləşdirsin. Çünki bu ərazilər Osmanlılarla Səfəvilər arasında mübahisəli ərazi sayılırdı. Şah Abbas hücum edərək Nəcəfi, Kərbəlanı, Bağdadı və Mosul ələ keçirdi. Beləliklə, Ərəb İraqı Səfəvilər dövlətinə birləşdirilir. Bunun nəticəsində Dağıstandan və Şərqi Gürcüstandan Ərəb İraqı da daxil olmaqla İran körfəzinə və Ərəbistan dənizinə qədər nəhəng bir ərazi Səfəvilərin hakimiyyəti altına düşür. Lakin təəssüf ki, Şah I. Abbasın ölümündən sonra onun xələfi, Şah I. Səfi atasının əldə etmiş olduğu uğurları davam etdirə bilmir. Və 4-cü Murad 1638-ci ildə hücum edərək Ərəb İraqından çıxarır Səfəvi qoşunlarını və Bağdadı ələ keçirir. Beləliklə, tərəflər arasında 1639-cu ildə Qəsr-i Şirin sülh müqaviləsi bağlanır və Qəsr-i Şirin sülh müqaviləsinə görə, şərtlərinə görə
Bağdat daxil olmaqla Ərəb İraqı və Şərqi Anadolu Osmanlıların əlinə keçir. Bütün Azərbaycan, Şərqi Gürcüstan və digər ərazilər, Zəncir qalasından şərqdəki torpaqlar deməli, Səfəvilərin əlində qalır. Və eyni zamanda Səfəvi hökmdarı Vana, Qarsa və Ahalsıxa buradakı qalalara hücum etməyəcəyi barədə təminat verir. Bununla da 1514-cü ildən başlanmış Səfəvi Osmanlı müharibələri başa çatır. Bəs bu müharibələrin hansı nəticələri olur? İki qardaş xalq arasında fasilələrlə 125 ilə yaxın davam etmiş qanlı çarpışmalara son qoyulur. Bu, nisbi sabitliyin yaranması, təsərrüfatda və mədəniyyətdə nisbi canlanma başlanır. Lakin müharibə yaxın şərqdə yerləşən iki qüdrətli türk dövlətini taqətdən salır. Bu isə Avropa dövlətlərinin bu ərazilərdə müstəmləkəçilik siyasətinin, yəni yaxın və orta şərqdə müstəmləkəçilik siyasətinin güclənməsinə şərait yaradır. Beləliklə, 1514-cü ildən 1639-cu ilə qədər davam etmiş Səfəvi Osmanlı müharibələri başa çatır. İndi isə gəlin baxaq görək, bu dövrdə, yəni 16-cı əsrin sonu 17-ci əsrdə Səfəvilər dövlətində, xüsusən də Azərbaycanda hansı təbəqələr var idi, əhalinin məşğuliyyəti nə idi, həyat tərzi necə idi, ölkə necə idarə olunurdu? Beləliklə, 16-cı əsrin sonu 17-ci əsrdə Səfəvilər dövlətində iqtisadi vəziyyət. Şah Səfəvidən sonra hakimiyyətə gələn 2-ci Abbas dərhal elə taxta çıxdığı vaxtdan etibarən rəiyyətin və sənətkarların xəzinəyə olan vergi borclarını ləğv etdi. Bu, iqtisadiyyatın canlanmasına səbəb oldu. Digər tərəfdən, Səfəvi Osmanlı müharibələrinin başa çatması ilə yaranan sabitlik öz-özlüyündə dinç quruculuq işlərinə başlamağa və təsərrüfatın inkişafına təkan vermişdi. İkinci Abbas əkinçiliyin inkişafına diqqət artırdı. Daxili və xarici ticarətin canlanması üçün müəyyən tədbirlər gördü. Bütün bu amillər təsərrüfatda və iqtisadiyyatda müəyyən canlanmaya səbəb oldu. Əhalinin vəziyyəti necə idi? Səfəvilər dövləti çox dinli, çox dilli bir imperiyaydı. Burada əhalisinin əksəriyyətini müsəlmanlar təşkil etməsinə baxmayaraq, dilindən və dinindən asılı olmayaraq, bütün təbəələr dövlət tərəfindən himayə olunurdular. Xristiyanlara qarşı ayrı seçkili siyasəti yürüdülmürdü. Onlar hətta yüksək dövlət vəzifələrinə belə təyin olunurdular. Hər kəsin birbaşa şah məhkəməsinə müraciət etmək hüququ var idi. Yerli məhkəmədən əlavə, hər bir şəxs dinindən dilindən asılı olmayaraq birbaşa şah məhkəməsinə müraciət edə bilərdi. Ərzə və şikayətlərə şahın bilavasitə nəzarəti altında olan ədalət divanında baxılırdı. Özbaşınalıq edən məmurlar cəzalandırılır, onların əmlakı müsadirə edilirdi. Mənbələrdə məlumat var ki, şah 2-ci Abbas tez-tez libasını dəyişərək xalq arasına çıxır. Onun dərdi səri ilə tanış olur və haqsızlıq edənlərə qarşı saraya qayıtdıqdan sonra müvafiq tədbirlər görürdü. Bu dövrdə Səfəvilər dövlətində hansı təbəqələr mövcud idi? Dövlət feodal dövləti olduğuna görə, təbii ki, burada hakim təbəqəndə feodallar təşkil edirdilər. Feodallar üç yerə bölünürdülər. Onların ali zümrəsini, ali hissəsini qızılbaş tayfalarından olan hərbi əyanlar təşkil edirdilər. Onlara hərbi feodallar deyirdilər. İkinci təbəqə hissəsini, ikinci təbəqəsini ali ruhanilər təşkil edirdilər ki, bunlardan içərisində də şiə ruhaniləri sadəcə çoxluq təşkil edirdilər. Üçüncü təbəqəsini isə məmurlar və yerli əyanlar təşkil edirdilər. Qızılbaş tayfalarından olan hərbi əyanlar dövlətin idarə etmə sistemində mühüm mövqeyə malik idilər. Ruhanilər də idarəçilik və məhkəmə işlərində böyük nüfuz sahibləri idilər.
Məmurlar və yerli əyanlar isə yerli idarəçilik sistemində çalışan imtiyazlı feodal təbəqənin nümayəndələri idilər. Sosial təbəqələrin digər bir hissəsini kəndlilər təşkil edirdilər. Ümumiyyətlə, orta əsrlərdə əhalinin əsas hissəsini, ən çox sayılı hissəsini, o cümlədən də əsas istehsalçı qüvvəsini kəndlilər təşkil edirdilər. Kəndlilər özləri üç təbəqəyə bölünürdülər. Rəiyyət. Rəiyyət iş heyvanı, istehsal alətləri və feodaldan icarəyə götürdüyü pay torpağı olan kəndlilər idilər. Və onlar icarə müqabilində vergi və mükəlləfiyyətlər yerinə yetirirdilər feodalın xeyrinə. Rəncbərlər, bunlar təsərrüfatı olmayan ən yoxsul kəndlilər idilər. Və bir çox hallarda kənd muzdurları hesab olunurlar. Elatlar isə maldar tayfalar idilər, onlar orduda xidmət edirdilər və bu səbəbdən də bir sıra imtiyazlara malik idilər. Əsas imtiyazlar isə daha az vergi ödüyür və mükəlləfiyyətlər yerinə yetirirdilər. Azərbaycan ta qədimdən şəhərlər ölkəsi idi. Azərbaycanda şəhərlərin çoxluğu nə ilə bağlı idi? Bilirsiniz ki, çox qədim zamanlardan şərqdən qərbə, şimaldan cənuba gedən mühüm ticarət yolları Azərbaycandan gəlib keçirdi. Qarşınızda bu ticarət yollarının xətlərlə göstərilən xəritəsi verilmişdir. Azərbaycanın mühüm ticarət yollarının qovşağında yerləşməsi bu ticarət yolları üzərindəki yaşayış məntəqələrinin sürətlə inkişaf edərək iri şəhərlərə çevrilməsinə səbəb olmuşdur. Azərbaycanın məşhur şəhərləri Ərdəbil, Təbriz, Naxçıvan, İrəvan, Gəncə, Bakı, Dərbənd, Şəki və s. çoxlu sayda Urmiya, Marağa və s. şəhərlərimiz var idi. Şəhər əhalisinin əsas hissəsini sənətkarlar və tacirlər təşkil edirdilər. Təbriz Azərbaycanın ən böyük şəhəri idi. O, bir neçə mühüm ticarət yolunun qovşağında yerləşirdi və dövlətin iqtisadi həyatında da misilsiz rol oynuyordu. Təbrizin bir illik vergisi o dövrdə bir Avropa dövlətinin bir illik vergisindən çox idi. Şamaxı Şirvan Bəyləybəyliyinin mərkəzi idi. Həm inzibati mərkəzi olması, həm də mühüm ticarət yollarının üzərində yerləşməsi burada sənətkarlığın və ticarətin yüksək səviyyədə inkişafına gətirib çıxarmışdı. O dövrdə Xəzər sahilində ən mühüm liman Bakı şəhəri idi. Bilirsiniz ki, artıq 16-cı əsrdə dünya ticarəti və beynəlxalq ticarət, o cümlədən də daxili ticarət su yolları ilə daha çox aparılırdı. Çünki bu sərfəri idi. Bax, bu da 15-ci əsrin sonlarına etibarən Bakının liman şəhəri kimi əhəmiyyətinin artmasına səbəb olmuşdu. Digər tərəfdən Bakıda neft çıxarılırdı və bu neft hərbi işdə istifadə olunurdu və həm karvan vasitəsilə, həm də dəniz ticarət yolları vasitəsilə qonşu ölkələrə aparılırdı. Ərdəbil Səfəvilərin müqəddəs şəhəri sayılırdı. Yəqin ki, bilirsiniz niyə? Çünki burada Səfəvi şahlarının, deməli, əcdadlarının qəbirləri yerləşirdi və bura həm də vaxtı ilə onların dədə-baba mülkü olmuşdu və Səfəviyyə təriqəti də həmin o Ərdəbildən qaynaqlanmışdı. Gəncə Qarabağ Bəyləybəyliyinin mərkəzi idi və lap qədim zamanlardan, o cümlədən də nəzərdən keçirdiyimiz dövrdə, deməli, mühüm ticarət və sənətkarlıq mərkəzi olaraq qalırdı. Bu dövrdə bəs hansı mülkiyyət formaları var idi? Orta əsrlərdə torpaq əsas istehsal vasitəsi sayılırdı. Bu səbəbdən də əsas mülkiyyət forması torpaq hesab olunurdu. Bəs hansı torpaq mülkiyyət formaları mövcud idi? 17-ci əsrdə bu mülkiyyət formaları 16-cı əsrlə müqayisədə dəyişməmişdi. Əsas torpaq mülkiyyət forması divan, bu dövlət torpaqları idi və buradan gələn gəlirlər xəzinədə toplanır və dövlət işlərinə sərf olunurdu. Xalisə, şah ailəsinin xüsusi mülkiyyətində olan torpaqları idi. Bu sarayın saxlanmasına və saray xərcləri üçün buradan götürülən gəlirlər istifadə olunurdu. Vəqf torpaqları dini idarələrə məxsus olan torpaqları idi. Tiyul torpaqları hərbi və mülki xidmət müqabilində dövlət tərəfindən ayrı-ayrı məmurlara və xidmət adamlara verilən, amma şərtlə verilən torpaqlar idi və bu torpaqlar yalnız şahın icazəsi ilə irsən keçə bilərdi. Mülk isə dədə-babadan hansısa feodalların mülkiyyətində, xüsusi mülkiyyətində olan torpaqlar idi ki, bunlar irsən keçirdi. Bir də icma torpaqları var idi. İcma torpaqları cəmaatın ümumi istifadəsində olan torpaqlar idi
Bunlar xüsusi mülkiyyətdə deyildi. Qeyd etdiyimiz kimi istifadədə olan torpaqlar idi. Fikir verdinizsə, burada iki torpaq mülkiyyət forması fərqli rəngdə verilib. Bu o deməkdir ki, bu mövcud torpaq mülkiyyət formaları içərisində aparıcı torpaq mülkiyyət formaları divan və xalisə torpaqları idi. Bu da dövlətin mərkəzləşməsini, gücünü təmin edirdi. Yəni, əgər tarix boyu hansı dövrlərdə feodal torpaqları güclü olubsa, dövlət zəif olub. Dövlət və şah ailəsinə məxsus olan torpaqların miqdarı çox olubsa, onda dövlət möhkəmlənib və güclü olub. Bu dövrdə nəzərdən keçirməli olduğumuz məsələlərdən biri də vergilər. Vergiləri ödəmək hamının borcudur. O dövrdə əhalidən 35-ə qədər müxtəlif adda vergi toplanırdı. Bəs əsas vergilər hansı idi? Hələ Monqollar dövründən tətbiq olunan tamğa adlı bir vergi var idi. Bu, istehsal olunmuş hər sənətkarlıq məhsulundan və satılan hər məhsuldan ödənilən vergi idi. Və bu, bir növ məhsulun satışını çətinləşdirir, onu bahalaşdırırdı. Bu da ticarətin inkişafına, sənətkarlığın inkişafına mani olurdu. 1565-ci ildə bunu nəzərə alan Şah I Təhmasib bu vergini ləğv etmişdi və ondan sonra ticarət və sənətkarlığın inkişafı sürətlənmişdi. Digər bir vergi malcəhət vergisi idi. Bu, istehsal olunmuş məhsullardan natura ilə, yəni məhsulla alınan bir vergi idi və zaman-zaman dövlətin iqtisadiyyatında zəifləmə baş verirdisə, bu dövrdə malcəhət vergisi də artırılırdı. Ümumiyyətlə, vergilərin artırılması iqtisadiyyatın inkişafına müsbət təsir göstərmir. Əksinə, onu ləngidirdi. Bəs Səfəvilər dövründə Azərbaycanın inzibati quruluşu necə idi? Ümumiyyətlə, bu dövlət bəylərbəylik adlanan iri inzibati ərazi vahidlərinə bölünmüşdü. O dövrdə Azərbaycan Çursət, mərkəzi İrəvan olan Çursət bəylərbəyliyinə, mərkəzi Gəncə olan Qarabağ bəylərbəyliyinə, mərkəzi Şamaxı olan Şirvan bəylərbəyliyinə və mərkəzi Təbriz olan Azərbaycan bəylərbəyliyinə və yaxud Cənub bəylərbəyliyinə və yaxud Təbriz bəylərbəyliyinə bölünmüşdü. Bəylərbəyliklərin başında bəylərbəyi dayanırdı. Onlar şah tərəfindən təyin olunurdular. Bəylərbəyi üç əsas vəzifəni yerinə yetirirdi. O, yerli ərazini idarə edir, şikayətlərə baxır, əhalidən vergi toplayır, toplanmış vəsaitin bir hissəsi hesabına ordu saxlayır və hərbi yürüşlər zamanı bu ordu dövlətin ümumi qoşununun tərkibinə güc qatırdı. Bu dövrdə ölkədə mövcud olan məhkəmə sistemi şəriət qaydalarına əsaslanırdı, amma xristiyanların da öz məhkəmələri var idi. Tövrükdə idarəçilik sistemi belə idi. Bəylərbəylik bölünürdü mahallara, mahallar şəhərlərə, şəhərlər isə kəndlərə bölünürdü. Dövlətin başında şah dayanırdı, o qeyri-məhdud hakimiyyətə malik idi. Ondan sonra ikinci vəzifəli şəxs, şahın muavini sayılan vəkil hesab olunurdu. Ordunun başçısı Əmir-ül-Ümara sayılırdı. Siz bunu Qaraqoyunlu və Ağqoyunlu dövlətləri dövründən də görmüşsünüz. Vəzir dövlət hierarxiyasında, yəni vəzifələr sistemində üçüncü yerdə dayanırdı və şahın möhürünü saxlayırdı və əsasən də maliyyə işlərinə nəzarət edirdi. Digər bir vəzifə sahibi sədr idi, o dini idarələrə rəhbəri edirdi və şahın dini məsələlərdə köməkçisi hesab olunurdu. Bütün bu ali məmurlardan ibarət şahın yanında ali divan fəaliyyət göstərirdi ki, bu da məşvərətçi orqan idi. Son qərarları yalnız şah təsdiq etdikdən sonra qüvvəyə minir və həyata keçirilir. Beləliklə, biz sizinlə 17-ci əsrin birinci yarısında və ondan sonraki dövrdə Səfəvilər dövlətində mövcud olan sosial-iqtisadi vəziyyət, ictimai münasibətlər, vergi və mükəlləfiyyətlər, mülkiyyət formaları ilə tanış olduq. Eyni zamanda ondan əvvəlki dərslərdə isə biz siyasi vəziyyət və orada baş vermiş dəyişikləri öyrənmişdik. Bəs 16-cı əsrin sonu 17-ci əsrdə Səfəvilər dövlətinin vəziyyətini müasir Azərbaycanla müqayisə etsək, hansı fərqləri görərik?
Bak bu məsələ sizə gələn dərsə tapşırıq kimi verilir. Beləliklə, müasir dövrdən fərqli olaraq 16-cı əsrin sonu 17-ci əsrdə Azərbaycanın sosial, iqtisadi və siyasi vəziyyəti necə idi? Mülahizələrinizi yazın və dostlarınızla müzakirə edin. Növbəti dərsimizdə biz sizə Azərbaycanın xarici ticarət əlaqələrindən, bunun əhəmiyyətindən bəhs edəcək, dünya bazarlarını fəth etmiş məhsullarımızdan danışacaq. Ümidvaram ki, bizi izləyəcəksiniz. Unutmayın ki, zülmün topu var, gülləsi var, qələsi varsa, haqqın da bükülməz qolu, dönməz üzü vardır. İşimiz haqq işidir. Qələbə bizimlədir. Cəbhədən xoş xəbərlər eşitmək arzusu ilə salamat qalın.